Hello everyone, hər kəsə salam. Xoş gördük sizləri, əziz beşincilər. Bugün yeni bir video ilə qarşınızdayım, izah videosu ilə. Əziz uşaqlar, əgər belə videolar sizə maraqlıdırsa, kanalımıza abunə olub, bildirimləri aktiv edib, videoları sinif yoldaşlarınızdan, yaxınlarınızla paylaşmağı unutmursunuz. Elədirsə, başlayaq dərsimizə. Bugün language in context olacaq ingilis dilində. Dərsimiz verb to affirmate, long form and short form. Yəni, uzun, to be-nin formalarının uzun və qısa forması olacaq. Uzun formada biz bunu 4-cü sinifdə öyrənmişdik, keçmişdik. Bu, bizi təkrar eləməyə, 4-cü sinifdə keçdiklərimizi yadımıza salmağa kömək eləyəcək. I am Olivia. Gördüyünüz kimi, I am burada uzun. Digərində isə qısa, short formada yazılıb. You are my friend. You are my friend. He, she is too and he, she is very happy. İzi görürsünüz ki, burada ayrıca yazılıb. Amma he, apostrof s, she, apostrof s formasında da yaza bilərik. Yəni, qısa formada. Günlük danışıqda bu formadan daha çox istifadə olunur. It's cold. It's cool. We are awesome. We are awesome. They are cool. They are cool. Devam edirik uşaqlar. Exercise 2. Change the underlying parts of the sentence. Use the example to help you. Altına xətt çəkilmiş sözləri deyib dəyişin. İstifadə edin example-dan, yəni məsəl üçün verilən cümlədən istifadə edin. O sizə kömək eləyəcək. Gəlin, baxaq. The teachers are great. Müəllimlər əladır. Gördüyünüz kimi, burada the teachers-ı are-la ayrıca yazıblar. Uzun formada yazıblar. Digərində isə, for example-da isə bunu qısaldıblar. Deməli, biz də uzun olan to be-ni qısa halda yazmalıyıq. Gəlin, yazaq. Apostrof is flamingos, a type. A type of music. And dance. My friend and I are happy. Biz bunu qısaldacağıq. My friend. And aha, deməli, uşaqlar, burada bir nüans var. Hansı ki, bu üçüncü cümlədə biz bunu görürük. My friend and I are happy cümləsini biz qısa formada I are deyə yaza bilmərik. Çünki bilirik ki, bizdə I am-lə işlənir, düzdür mü? Amma burada iki nəfərdən söhbət getdiyinə görə are işlənir. Deməli, İngilis dilində şəxsi vəzikləri və isimlərin birləşməsində qısaldılmış formadan istifadə olunmur. Bunun yerinə biz deyə bilərik ki, we are happy. Yəni, my friend and I are happy qısaldılmış formada yaza bilmərik. Bu ya olduğu kimi qalacaq? I are happy. Ya da biz bunu qısaca necə yaza bilərik? We are happy. Çünki dediyim kimi, A ilə M işləndiyinə görə R-ın yanına bunu qısa formada yaza bilmərik. Çünki dediyim kimi, ingilis dilində şəxsə vəziklərin və isimlərin birləşməsində qısalılmış forma istifadə olunmur. Evelyn is my favorite friend. Gəlin bunu qısa formasını yazaq. Is my favorite friend. Mənim sevimli dostumdur. Arthur is a cool student. Arthur's a cool student. Şəklində yazdıq. Okay, devam edək. Circle the correct words. Doğru sözü dairəyə alaq.
Sarah is yoxsa are my teacher? Biz bilirik ki, uşaqlar, qaydanı yadımıza salaq. He, she və it-də hansı to be forması işlənirdi? Is. You, we, they-də are işlənirdi. I-də isə yalnız am işlənir. Am ancaq I-lə işlənirdi. Xatırlatmalarında etdiyimizə görə davam edək. Sarah-da she cinsinə aid olduğuna görə demək is olacaq, are ola bilməz. Max am yoxsa is? Dog da itdi, it cinsinə aid olduğuna görə is my dog olacaq. My jeans is yoxsa are? Burada bunu bildirim ki, uşaqlar, jeans daimə cəmdədir. Burada is götürə bilmərik. Are götürməliyik. My jeans are blue. My bike is yoxsa are at home? Bike təkdə olduğuna görə is götürürük. I am yoxsa I are a student? Təbii ki, I ilə am işləndiyinə görə I am. We is yoxsa we are? Təbii ki, we-də are işləndiyinə görə we are doğru olacaq. Belə, davam edirik uşaqlar. Exercise for complete text with the correct forms of to be, a verb to be. Deməli, sözləri, cümlələri tamamlamalıyıq to be fiilinin düzgün forması ilə. My name is Maria and I am 12 years old. I am in 5th grade at Meridian Forest School. My favorite thing is... Sing dediyinə görə təkdədir, təkdə olduğuna görə is yazmalıyıq. My favorite friends, uşaqlar burada görürsünüz ki, friend yox, friends-dir, yəni dostlardır, dostlar olduğuna görə deməli, cəmdədir. Cəmdə nə yazırdıq? Are yazırdıq. Lucy and Marco, they are, they-də də are olduğuna görə are-la davam edirik. Belə uşaqlar, keçirik digər səhifəyə listening and vocabulary. Deməli, dinləmə və vocabulary, yəni lüğət olacaq burada. Gəlin baxaq, look at the image. Audrey is in the classroom, yoxsa at the yoga club. Bunu oxuyaq, öyrənək. Daha sonra baxaq ki, Audrey yoga klubuna mı gedib, yoxsa sinifdən söhbət gedir. Listening var uşaqlar. Gəlin listeningimizi dinləyək. Davam edərik. Hello. Welcome to our club. How are you today? Hi. I'm good, thanks. I want to register for the yoga classes on Wednesday. Awesome. What's your name? Audrey. And your last name? White. How do you spell that? W-H-I-T-E. Right, Audrey. And how old are you? I'm 12. Okay. And what's your address? It's 34 Liger Street. What's your phone number, please? 5-5-5-4-3-6. Are you in 6th grade? No, I'm not. I'm in 7th grade. Who's your teacher? Mr. Avery. Cool. Thanks. Bəli uşaqlar, dinləməmizi etdik. Davam edirik. 1.4-ü də dinləyək. Çünki onlar ard-ardadır. Tapşırıq 2 ilə tapşırıq 3. Dinlədikdən sonra digər tapşırıqları edərik. Hello. Welcome to our club. How are you today? Hi. I'm good, thanks. I want to register for the yoga classes on Wednesday. Bəli uşaqlar, deməli burada bir məktəbə, yoxsa bir kluba form doldurduğunu, yəni qayıt olduğunu göstərir, danışır daha doğrusu. Mən burada
dinləməni etdikdən sonra çünki qoydum, yəni classroomda, sinif otağında deyil də bir yoga klubuna o üy olur, üzv olur belə deyək. The dialogue is about registering in a new club, registration at a new school. Təbii ki, registration at a new club olacaq, məktəbdən söhbət getmir. Yoga classes are on Friday, on Wednesday. Wednesday dinləmədən də bildiyimiz üzrə. Davam edirik. listen to dialogue again and complete information about Audrey. Deməlidir ki, 1.3 dinləməni yenidən dinləyin və Audrey haqqındakı informasiyaları bura yazın. Gəlin, baxaq. Biz dinlədik. Ümidvaram ki, yadımızda saxlamışıq hansı informasiyalar varsa Audrey haqqında. Gəlin, yazaq. Activity. Activitymiz nə olacaq? Yoga olacaq. O yoga dərslərinə gəlir. First name Audrey. Last name White demişdi uşaqlar. Əgər xatırlayırıqsa, White. Age 12 demişdi. Grade 6th grade idi. 7th grade, sorry. Address 34 Light Street. Phone number 555-54-36. O da onun telefon nömrəsi idi. Davam edirik. Yenə bir dinləməmiz var. Dinləməmizi dinləyək və uyğun tapşırıqları, sözləri digərləri ilə birləşdirməliyik. Başlayaq uşaqlar. 1. G. Last name. 2. D. Address. 3. F. Age. 4. B. Name of school. 5. A. Grade. 6. C. Phone number. 7. E. First name. Bəli uşaqlar, dinləməmizi etdik. Keçirik digər səhifəyə. Language in context. Complete the question from the dialogue with the words below. Baxırıq uşaqlar, WH sual sözlərini keçən dərsdə mən işlətlərin izahında qeyd etmişdim. Hansı ki, bunlar həmin o WH xüsusi sual sözlərindən bir neçəsidir. Gəlin, baxaq. Buradakı verilən sözlərdən, sual sözlərindən biz uyğun gələnini yazmalıyıq qarşılarında. Gəlin, baxaq. What-ı yazıblar? What's your phone number? Who is your teacher olmalıdır? Əgər bir şəxs varsa, burada who, kim sözünü istifadə edə bilərik. Who, kim deməkdir. Who is your teacher? Sənin müəllimin kimdir? How are you today? How are you today? How həm necə, həm neçə mənasındadır. I am good, thanks. Cavabımız isə belə olacaq. Qaldı how old? Sənin neçə yaşın var? Cavaba baxırıq ki, yaşla bağlıdır. Deməli, how old yazmalıyıq. How old are you? Sənin neçə yaşın var? Yazdıq. Daha sonra uşaqlar, baxın, bu hissədə mən, yəni mənim haqqımda yazın deyir. Əgər sizə də ehtiyac olarsa, bura öz haqqınızda telefon nömrədir, müəllimimizin adıdır, bugün necə hiss etdiyimizdə, necə olduğumuzdur və neçə yaşında olduğumuzu yaza bilərsiniz. Write answer the question in a chart that are true for you. Deyir, burada yazılanlardır sənin üçün doğrudur mu? Doğrudursa, eynisini də yazırıq. Yoxsa, özümüzə aid olanını yazmalıyıq. Complete the chart. Use the correct form to of the verb to be. Deməli, to be-nin düzgün formasını negativ formada işlətməyi burada bizdən istənilir. Gəlin, baxaq tapşırığa. Uzun formada long form I am not Olivia. Qısa formada I am not Olivia. You are not my favorite friend. You are not my favorite friend. He, she is not very happy. You are not, she is
not very happy. Uşaqlar, he, she is belə də yaza bilərik. He, she-ni tək yazıb, is not-u birləşdirib də yaza bilərik. İkisi də doğrudur. It is qısa formada ya da uzun formada yaza bilərik. Ya da belə, it is not cool. It's not cool. Burada qısa formasını yazıblar. We are not awesome. We are not sözünü uşaqlar. Həm we are not, sorry, we are not şəklində də yaza bilərik. We-ni tək yazıb, aren't şəklində də yaza bilərik. Bu iki halda da doğrudur. They are not cool, they aren't cool da yaza bilərik. They aren't not. Bu şəkildə və yaxud da V-də yazdığımız kimi də yaza bilərik. İkisi də doğrudur. Davam edirik. Exercise 4. Correct the sentences. So, they are true for you. Use the example to help you. Cümlələr düzəltdir, hansı ki sənin üçün doğru olsun. Example-dan, for example-dan istifadə elə, o sənə kömək eləyəcək. Gəlin, baxaq. I am in 8 years old. Mən deyir, 8-ci sinifdəyəm. Biz indi bunu özümüzə uyğun yazacaq. Yazaq ki, burada artıq yazıblar, I am not in 8th grade. I am in 6th grade. Mən 6-cı sinifdəyəm. İndi digər cümlələri də biz özümüzə uyğun şəkildə yazmalıyıq. I am 9 years old. Biz yaza bilərik ki, I am not 9 years old. I am 10 years old. My teacher is Mr. Gonzalez. Siz yaza bilərsiniz ki, my teacher is not Mr. Gonzalez. Öz müəlliminizin adı my teacher is, müəlliminizin adını belə qeyd edə bilərsiniz. My phone number is not bu. Bunu rəqəmi yazırsınız. Mənim nömrəm budur deyə cümləni davam etdirə bilərsiniz. My friends are Flora and Oliver yazılıb burada. Siz yaza bilərsiniz ki, my friends are not. Bura not hissəciyi əlavə edirsiniz. Çünki özünüzə uyğun formada yazacaqsınız. My friends are not Flora and Oliver. My friends are bla bla bla. Yəni sizin sizə uyğun gələn nədirsə, sizin dostlarınız kimsə, onun haqqında, onun adını da yaza bilərsiniz. Gəldik sonuncu exercise-ımıza, tapşırıqımıza. Exercise 5. Ask your partner question with the words below and complete the chart with his, her answers. Deməli, sən öz partnerindən soruşursan, sual verirsən, deyir. Bu suallarla, yuxarıdakı suallarla eynisini verirsən və cavablarını yazırsan. Hansı ki, adı nədir, last name, surname də ola bilər, soyad deməkdir, adresi, müəllimi, yaşı və telefon nömrəsi haqqında belə bir chart, yəni cədvəl qurub yaza bilərsiniz. Belə uşaqlar, bugünlük tapşırıqımızın, izahımızın sonuna gəldik. Növbəti izahlarda görüşmək ümidi ilə. Hələlik!